Demezdim ki, bahalı yaxşı olur. Esas keyfiyyətdir, qiymətinin fərqi yoxdur. Kəmiyyətə qiymət vermək lazımdır, keyfiyyətə qiymət vermək lazımdır. Sağlam məhsul almaq lazımdır. Yəni, bahasına getmək lazımdır. Keyfiyyətli məhsul, sağlam qida almaq lazımdır. Bahalı, əlbəttə, hər şeyin bahalısı. Əsasən, bahalı və yaxud ucuz olmalına baxmıram, əsas keyfiyyətin olmalıdır. Keyfiyyət yaxşısa, əlbəttə ki, keyfiyyətə görə seçirəm. Bahalı yaxşıdır da, indi sərf eləyəndə, cibə necə sərf eləyəndir? Məhsulları mən əsasən nə idi? Əsas birinci son istifadə tarixinə baxıram. Yəni, qiymətdən də əsas qiymət deyil, əsas keyfiyyətdir, bir də son istifadə tarixidir. Bilirsiniz, bahalı demək olmaz, amma keyfiyyətli olsun. Həm də biraz ucuz olsun, endirimli olsun, biraz bilirsiniz vəziyyətə görə. Əsas onun keyfiyyətindən baxırıq. Əlbəttə ki, məhsul alanda onun üzərində oxumaq lazımdır. Bunun tərkibində nələr var, yağlılıq nə qədərdir, zülal nə qədərdir, karbohidrat nə qədərdir. Ki, əsas da ki, vaxtını keçib keçmədiyinə baxırıq. Bəli, bahalı çox yaxşıdır. Belə bir fikir də var. Bahadan ucuz yoxdur. Bir də belə bir söz işlənir. Mən o qədər varlı deyiləm ki, gedəm ucuz mal alam. Ola bilər bahalı olsun, amma keyfiyyət o qədər olmasın. Çünki məsəl var, adın çıxınca canın çıxsın. İngilizlərin bir sözü var. Mən ucuz alacaq qədər zəngin deyilim der. İyi mal, kaliteli mal, pahalı maldır. Məhsulları seçərkən aslında hani burada tələb olduğumuza görə keyfiyyətindən çox biraz daha qiymətə görə seçim yapıyoruz. İçin açıq danışmaq gərəkirsə biraz daha qiymətə görə seçim yapıyoruz. Yox, yerli məhsul alırıq. Bahalı olmaq lazımdır. Təzə olsun, keyfiyyətli olsun. Bahalı o qədər həmişə yaxşı olmur. Əsas onun mən baxıram həmişə Azərbaycan istehsalı olsun. Çünki xarici ölkədən gələndə müəyyən vaxt itkisi olur. Bu da ki, məhsulun xarab olmasına səbəb ola bilər. Əsas Azərbaycan məhsuludursa, yəni az bir müddətdə piştaxtaların üzərində olur. Bu baxımdan mən yəni istehsalı bizim ölkənin olan məhsullara üstünlük verirəm. Mən daha çox məhsulları seçəndə düzü bahalıya yox, məsəl üçün daha uyğun qiymət olsun. Yəni çox ucuz belə deyə ucuz ətin şorbası, yəni yaxşı olmur deyə deyirlər. Amma yəni bahalıya da çox qaçmıram düzü. Yəni ucuz, yəni hesablı və keyfiyyətli deyəndə ucuz da yox. Mən ümumiyyətlə ucuz alıram. Çünki pensiyaçıyam. Bahalansa mənim imkanım çatmayacaq. Ona görə ucuzdur meyvələr. Ancaq yaxşısını seçirəm bir-bir. Seçirəm, mənə də icazə verirlər, seçirəm. Məncə xeyr, bahalıdan söhbət gedmir. Sadəcə malın keyfiyyətinə baxıram alan zaman. Bahallar bəli seçirik. Birinci bahalları seçirik. Çünki bahalı həm keyfiyyətli olur, həm də ki, qiymətinə görə də yaxşı olur. Yəni ucuz deyək, yəni ucuz hansısa bir əşyə, hansısa bir yeməli bir məhsul alırıqsa, yəni onu yeyəndə dadı, amma bahalını yeyəndə bilirsən ki, bu keyfiyyətlidir. Bahalı yaxşıdır, baxır keyfiyyətinə. Elə bahalılar var ki, keyfiyyətsizdir. Alırsan, aparırsan, heç bir keyfiyyəti olmur. Təbii, amma keyfiyyəti bəzən qiymətlə ölçürük, bəzən də görünüşlə ölçürük də. Mənə elə gəlir ki, qiymət keyfiyyəti tərənnüm edir də. Və qiymət yaxşı olanda keyfiyyət daha yaxşı olur. Əslində, məhsulları əsasən buraxıldığı ölkəyə görə seçirəm. Daha çox Avropa ölkələrinin məhsullarına etibar edirəm. Və qiymətdə təbii ki, önəm verilir. Təbii ki, həmişə qiymət və keyfiyyət münasibətini gözləməyə çalışıram. Ümumiyyətlə, məhsullarla bağlı ürək açan məsələlər də var, müəyyən problemlər də var. Məsələn, mən təklif edərdim ki, Dövlət Ticarət Komitəsi yaradılsın. Azərbaycanda bu məhsulların keyfiyyətinə, qiymətinə, digər standartlarına, ümumiyyətlə, Azərbaycan əhalisi üçün, Azərbaycan coğrafiyası üçün uyğunluğuna bir nəzarət etsinlər. Bu, mən elə başa düşürəm ki, həm məhsulların qiyməti baxımından, həm keyfiyyəti baxımından yaxşı bir tənzimləmə mexanizmi olardı. Eyni zamanda məhsulların yəni, qiyməti nə gəldikdə isə, yəni, məhsulların qiyməti təbii ki, indi devalvasiyadan sonra müəyyən qiymət artımı oldu. Yəni, bir tərəfdə pulun dəyəri öldü, bir tərəfdən məhsulların qiyməti qalxdı. Yəni, bunda da təbii ki, yəni, biz alıcılar yəni, daha çox belə deyim, yük altına düşdük. Mən də qeyd elədim, yəni, hər hansı bir dövlət nəzarəti olsa, komitə olmasın, digər bir qurum olsun. Yəni, bu qiymətlə bağlı tənzimləmə olardı, həm də məhsulları seçərkən
biz artıq tam əmin olardıq ki, rahat olardıq ki, istər Azərbaycan şirkəti, istər bir xarici şirkət Azərbaycana gəlib bazara məhsul idxal edirsə, bu alıcı üçün də bir əminlik olardı, bir sığorta olardı aldığı məhsulun keyfiyyətindən. Təkcə məsələ qiymətdə deyil ki, yəni qiymət böyük, baha oldu, kiçik oldu. Otto Bismarck'ın sözü olmasın. Deyir, at alan istəyir ki, atı ucuz alsın, at satan istəyir ki, baha satsın. Yəni kimsə məhsul satırsa istəyir ki, onu baha satsın, alıcı da istəyir ki, ucuzsa alsın. Amma ən önəmli məsələ burada məhsulun keyfiyyəti və ədalətli qiymətidir. Mən elə başa düşürəm. Bəzilərinin olur qan eləyir, bəzilərinin yox. Bəziləri var qan eləyir, bəziləri var qan eləmir. İndi yaxşı şirkətdən almaq lazımdır. Da tanınmış brend mallar almaq lazımdır ki, sağlam qidalanır, sağlam olur. Bəzisi qan edir, bəzisi yox. O baxır məhsulun keyfiyyətinə. Keyfiyyətli qan eləyir, keyfiyyətsiz yox. Elə belə deyim də, yəni ki, insanlar əsasən marketə gedəndə xarici firmalar üstünlük təşkil edir. Çünki xarici firmaların keyfiyyəti bizimkilərə baxanda təbii ki, yaxşıdır. Məhsulların keyfiyyəti əvvələ baxanda indiki zamanda olan məhsulların keyfiyyəti normaldır. Yəni yaxşıya tərəf. Mən istəyərdim, çox istəyərdim ki, qanı eləsin, amma o dərəcədə yox. O dərəcədə qanı eləmir. Bəli, qanı edir. Qanı etməyən tək şey var ki, süni qiymət artımı. Vətən vitrində yazılır məsəl üçün 1 manata, gərdən kasada vurur 1 manat 50 qəpiyə. Deyəndə də niyə belə olur? Deyir ki, qiymətlər dəyişilib, sadəcə olaraq məhsulların üzərinə yerləşdirməmişik. Bəli, əgər bahalı mal alıramsa, keyfiyyətini də bilirəmsə, o məni qanı edir. İçdiyiniz suların tərkibinə xəbəriniz var? Bəzən hə, bəzən yox. Bax, məsələn, mən elə mağazinlər, dükanlar görürəm ki, özü də üzdən də tanıyıram, amma münasibətimiz var deyə bir şey demirəm. Alanda mən özüm də hiss edirəm, görürəm ki, xamadır, qatıqdır. O qədər də təzə döyüldü. Və özünə deyəndə gülümsəyir, o bilmədi. Hətta oxuyursan, görürsən, tarixi keçir. Necə bilməmək olar? Bax, onu demək istəyir. Keyfiyyəti qani edir dərkən, baxır hansı qiymətə, necə keyfiyyət istəyirsən. Yəni, aldığımız qiymətə görə keyfiyyəti də bəni belə pis deyil, yəni, normaldır. Məhsulların keyfiyyəti, yeyinti məhsulların keyfiyyəti çox vaxt qani edir, amma geyim məhsullarını çox zaman aldanırıq. Keyfiyyəti hardan aldığına baxır. Yəni, indi məsələn, böyük supermarketlərdən alanda orada belə düzdür səhlənkarlıqlar olur ki, məsələn, tarixi yəni, bitmiş olur, yəni, deyə son istifadə tarixi. Yəni, amma yəni, yaxşıdır. Hər halda pis deyil, yaxşıdır. Yəni, ancaq o xarici meyvələrdən almıram. O üstündə peçatları var, ha. Onlardan almıram, qətiyyən almıram. Çünki onlar deyir ki, genə kram pozur, neynir, sonra uşaqlar doğulanda xəstəliklər əmələ gətirir. Ona görə yerli mallara üstünlük verirəm. Ən çox yəni, baxalı məhsullar keyfiyyətli olur da, yəni başqa ucuz ki, hansısa bir məhsul alıyanda onun keyfiyyətini bilmiyorum. Ancaq mən kənd məhsulları gedib rayondan alıram, onları yeyirəm mən. Özüm də uşağımla rayondan ət, süt, yağ, pendir, hamısını oradan alıram. Mən burada heç bir marketlərə, zatlara inanmıram. Heç birinə. Bəli, 90% razıyım. Baxır hansı məhsulların? Əgər həmin məhsulların üzərində açıq aydın yazılırsa ki, tərkibi nədir? Ondan sonra müddəti çox uzun deyilsə, bildiyiniz kimi yəqin siz də bilirsiniz, bir aydan, iki aydan çox sroku olan məhsullar keyfiyyətsiz məhsul, onların tərkibində çoxlu kimyəvi maddə olur. Çalışıram çox vaxt bir aydan müddəti çox olmayan məhsulları əldə edeyim. Bir mənalı olaraq qane eləmir, məsələn, indi şirkət adı deməyəcəm, çünki siz televiziyasız, yəqin ki, reklam xatirini onu verməyəcəksiniz. Məsələn, içkilər var ki, mən onları almıram, yəni onlar bədənə, orqanizmə zərərlidir, hamımız da bilirik. Yəni o sahədə içkilər almıram. Alkoqoldan, yəni alkoqol içkilərdən də uzağam. Amma ümumi anlamda, məsələn, elə tumlar var ki, alırsan, çıtlayırsan, baxırsan ki, bir keyfiyyəti yoxdur. Məsələn, yağlar var, alırsan, istifadə edirsən, keyfiyyəti yoxdur. Amma bizim özümüzün doğma təbii kəndlərimizdən o alınan, o nehrə yağları, nənələrimizdən, babalarımızdan, yəni adətən nə kimi gətirilən, bu çəkilən yağlar bazara çıxanda bazarın gözünü də alar. Nə bilim, Zeynlandiya yağı, Hara yağı, nə olub, məsələn, Azərbaycanın Gədəbəy yağı, nə bilim, Lənkəran yağı, filan Şəki yağı, o qədər belə gözəl regionlarımız, adət-ənənələrimiz var. Həm oradakı öz işçilərimiz, kəndlilərimiz daha da sevinər ki, məhsulu satış bazara çıxarda bilir, alır. Həm onların gəliri arta bilər, həm də öz təbiətimizə biz güvənirik, bilirik ki, Azərbaycanın yaxşı təbiəti var. Həm də bu daha yaxşı olar ki, xarici mal da bazara çox gəlməz. Məsələn, mən necə əmin ola bilərəm ki, əgər bir İranda Ermənistan şirkəti yoxdur və o fəaliyyət göstərmir və Azərbaycanda əhalinin kifayət qədər zəhərlənməsinə, zərərlənməsinə maraqlı deyil.
Eləcə də məsələn mən özüm Gürcüstan sərhədindən gələndə gördüm ki, elə şirkətlərlə məhsul gətirirlər ki, yəni kargolarla təbii ki. Yəni onların keyfiyyətinə heç mən əmin deyiləm. İndi hər hansısa bir biz deyirik ki, xarici mal yaxşıdır, xarici mal keyfiyyətli maldır. Məncə elə ən keyfiyyətli mal, yəni bizdə varsa, ondan mümkündürsə, biz onu istehsal edə bilərsək, elə daxili maldır. Amma məhsulu istehsal eləmək üçün yəni birinci keyfiyyət, birinci bacarıq, birinci ədalət lazımdır. Yəni o olarsa digərləri öz yerində olacaq, belə başa düşürəm. Xeyr, susadıqca su alıb içirik. İndi qazlı sular içmirik, mən içmirəm şəxsən. Mineral sulardan istifadə edirəm. Ağ sular, qazsız. Sağlamlığım üçün. Çoxsuna rəy qatırlar da. Marketlərdən gedib alırıq. Bəlkə də 2 ildən, 3 ildən qalma suları alırıq, içirik. Day bilmirik o bizə xeyirdir, yoxsa ziyandır, bilmirik. Ancaq alırıq, içirik. Belə deyim də, mən artıq bəzi qazlı içkiləri həyatımdan çıxartmışam. Yəni, adi su, bir də natural sular içməyə çalışıram. Çünki ximikat olan insanın sağlamlıq üçün zərərlidir. Ona görə də, yəni, sadəcə olaraq insanlara da demək istəyərdim ki, əsasən su, yalnız sadəcə su içsinlər. Düyün suların təkimdən xəbərim yoxdur, amma bilirəm ki, o qədər də məsələn Avropa standartlarına uyğun deyil. Yəni, o qədər də təmiz sular olmur bizdə. Bəzilərindən var, məsələn, sarı qızdan içdiyim sudur. Çox istifadə edirəm o sarı qız suyunu. Onun tərkibini bilirəm ki, soda qarışıq var, özü də keyfiyyətlidir. Bəzi suların yox, xəbərim yoxdur. Necə istehsal olunur onlar? Düzü, mən ən həmişə bununla maraqlanıram. Öz-özümə deyirəm, görəsən buna fikir verən var. Tək dükanlar demirəm ha. Bu haralardan gəlirsə, o dağlardan mı gəlir, hardansa? Bir ora nəzarət varmı ki, ora bir düşmən əli dəyməzmi? Bir lap ağılsız uşaq gedib nəsə atar? Ya bəlkə ora bir zəhərli bir şey qatarlar? Yəni bir baxan varmı? Mən həmişə onu düşünürəm ki, nəzarət varmı? Bilmirəm də. Şübhə ilə içirəm, yalan nə deyim? İçdiyimiz suların tərkibində genəldə hazır sularda bildiyim şimdi ismi adını çəkməyim. Brendlərdə tərkibində geçən yenə bir saytda okudum xəbərlərə görə pis oranları yüksək. Ona görə ben de çok hazır su istifadə etmiyoruz. Genelde kranttan su içiyoruz bizə. Eyni şey çünkü bizim için. İçdiyimiz suların tərkibindən bu aralarda yoxlamışlar mənim gözümün qabağında. Yəni ki, kranttan gələn suyun tərkibi ilə bu satılan suyun tərkibi arasında böyük bir fərq var idi. Yəni özüm də müşahidə elədim. Yəni çox pis, çirklidir, belə deyərdik. Yəni təmiz deyil. Yoxdur. Yəni cidden yoxdur. Yəni üstünə yazılır ki, məsələn deyək bir firma adı deməyəcəm. Yəni yazılır ki, falan dağın suyudur falan. Yəni elə yazılır amma bəlkə də deyil. İnanmıram çox. Suların tərkibində hal-hazırda xəbərim yoxdur. Deyə bilmərəm ki, xəbərim var. Ancaq bu şallar suyu içirik də, bir də mineralli suları alırıq, onlardan istifadə edirik. Xəbərim var, belə demək olar ki, o sudan başqa hər şey var tərkibində. Yəni, faktı deyirəm. Yəni, adicə bu enerji işçilərindən danışsaq, heç bir enerji görmürəm mən onda. Açığı çox istifadə edirəm, amma heç bir şey, yəni, belə deyək ki, qarışığında nələr qatqı varsa, sadəcə, belə deyək də, florid ildə desə, şirin bir tamı var, ayrı heç bir qeyri-adi bir şey görmürəm. Əsasən azonlaşdırılmış su içməyə çalışıram. Bu 20 litrli butulkalarda satılan suları bizə gətirirlər. Yəni kran suyunu içmirik. Kran suyunu ancaq belə məişətdə istifadə edirik. Lazım olanda bəli. Çox yerdə qaytarmaq olur. Yox, gətirir marketə deyir olmaz. Qaytarmırlar. Belə deyim də, elə bir şey denəməmişəm. Olmuyub yəni, qaytarmağa olmuyub, amma zibilə atdığım olub. Aldığımız məhsulları geri qaytarmaq yalnız o şərtlə ki, verilən bizə çeklərlə yalnız qaytarmaq olur. Belə normal marketlərdə geri qaytarmaq mümkün deyil, ancaq çeklərlə. Heç vaxt elə bir məhdudiyyətlə qarşılaşmamışam. Ancaq ki, vallahi bilmirəm, onu deyə bilmərəm. Məndə elə bir şey olmuyub. Düzü hələ geri qaytarmamışam. Hələ geri qaytarmamışam. Hələ bir şikayət də olmuyub. Yəni, keyfiyyətlə bağlı hələ bir problem olmuyub. Bəli, onun tarixləri əgər səhvdirsə, baxıramsa, əgər alınan malların, yəni biz ərzaqlardan danışırıq, tarixlər ora vurulur. Əgər o köhnədirsə, əlbəttə ki, o asanlıqla geri qaytarıla bilər. Belədir ki, biraz xətrimi istəyirlər o yüzdən. Biraz qonşuluqdan alıram və biraz da bilirlər xasiyyətimi və şərtlə alıram. Hətta mən dərman alanda aptekdə orada bir saat oxuyuram hamısını ki, sonra aramız dəyməsin, qaytarmaq da olmasın. Amma çalışıram, qaytarmayam. Aldınsa, yaxşı deyil də, düşün, ağlın olsun da, belə bir növ belə pis çıxmasın.
marketlerden, böyük marketlerden alınan məhsullar çoxsa xoşumuza gəlmədikdə, yaxud da ki, değiştirmək istədikdə qaytara bilirik. Amma belə balaca marketlerden alınanlara geri qaytarma mümkün deyil. Mütləq tanışlıq lazım. Ya məhlənin içərisində səni tanıyan adam olmalıdır ki, onu geri qaytara bilsin. Hələ ki olmuyor belə. Alanda diqqət yetirirəm onun tarixinə. Görüm köhnədir ya təzədir. Təzə olanda neçə ilə kimidir, onu da alıram. Yəni, əgər bir şey alırsansa, o xarab çıxırsa, onu ona sübut eləyə bilirsən ki, əgər bu xarabdır da, yəni, o qaytarma olur, bəli. O elə olur, amma belə başqadır. Qaytarma olmur da, yəni. Çünki biz gərək hansısa bir sportçu deyir, yox, xarab deyil, bunu yəni sübut eləməklə də. Bəli, çeklə, səhv etmirəmsə, qida məhsullarını 7 gün müddətinə, qeyri-qida məhsullarını 14 gün müddətində qaytarmaq olar və pulun hamısı geri qaytarılır. Orada bir çox müştərilərə hətta aldadırlar 4%-18% məsələsinə görə. Ki, qaytaranda deyir, biz vergi ödürük, 4% sadələşdirmiş sistem və yaxud da 18% ƏDV ilə. Lakin o vergi də tamamilə müştəriyə qaytarılır və həmin verginin cərməsi satıcının özündən tutulur, yəni həmin mağaza müdiriyyətinin. Kartla ödəniş olubsa, bunu da deyim sizə, əgər siz kartla ödəniş edibsinizsə, yenə də pulun hamısı sizə qayıdır. Bu halda mağaza müdiri yox, bank, kart sahibi olan bank həmin ƏDV-ni və yaxud sadələşdirmiş sistem vergisini dövlət ödəyir. Yəni, asanlıqla istənilən məhsulu çeklə qaytarmaq olar.